Hamınıza salamlar dostlar. Bugün sizinle beraber mükemmel videoyla karşınızdayım. Bugün İsrail'le Türkiye'ye karşı gördüğünüz gibi təyyarələri ve əsgərlərini sıralayacağız. Görün ne kadar əsgərləri ve təyyarələri var ve savaş uçakları ne kadar şeylerini var, onları göreceğiz. O zaman çok videonu artırmadan videoya başlayalım ve 3000 aboneye çok az kaldı. Ne olur kanala abone olun. 3000 abone olun. Neyse başladık videomuza. 1 2 3 başladık.
Dostlar, gələn dəfə videoda görüşək. Sağ olun. Özünüzə yaxşılıq. Baxın.